Salam əziz tamaşaçılar, nəhayət ki bazar ertəsi gəldi və yenə də mənim qonağım var və bu qonaq Respublika Toksikoloji Mərkəzinin həkimi, Bakı şəhərinin baş toksikoloqu, dosent İsmail Əfəndiyev və xoş gəlmişsiniz İsmail müəllim, mən çox şadam sizi bir də təkrar bizim studiyada görməyə. Birinci verilişdən sonra ən birinci verilişimizlə də biz İsmail müəllimlə bərabər keçirdik və indi payız vaxtı, payız mövsümü. Bizim xanımlarımız qış tədarükü hazırlayırlar, konservalar bağlayırlar və bu əksər hallarda bu konservalarda turşu istifadə edirlər, adətən sirkə turşusu, hətta onun qatı turşusu, 70%-lik turşusu, essensiya adlanan, ondan istifadə edirlər. Bəzi hallarda qələvi məhlullardan istifadə edirlər və hər mən sadaladığım məhlullar, mayələr qıcıqlandırıcı təsir göstərir. Və çox təəssüf ki, bunlarla bağlı ağır zəhərlənmələr müşahidə olunur və ona görə də indi hal-hazırda əsl vaxtıdır. Bu zəhərlənmələr barəsində mütəxəssislə danışaq. Mən də 15 il zəhərlənmə mərkəzində işləmişəm və bu belə xəstələri çox görmüşəm. Ona görə bizim bugünkü qonağımla söhbətimiz çox belə doğma işlə bağlı olan bir söhbət olacaq və o həmin o vaxtlarda indi də davam olunan problemlər barəsində danışacaq. Buyurun İsmail müəllim, yenə də xoş gəlmisiniz. Çox sağ olun, Gülə xanım, çox şadam sizi yenə görməyə və bugünkü bizim mövzumuz həqiqətən bir aktual mövzudur. Bəli. Bir qısa statistikaya biz baxsaq, doktorluq disertasiyasını yazanda 1982-ci ildə toksikologiya mərkəzi açıldı və nəzərə saldıq ki, bütün ən ağır və ən çox ölüm verən zəhərlənmə sırf yandırıcı məhlullarla zəhərlənmə. Belə illər olmuşdur ki, hər 10 nəfərdən bir bu sirkə turşusu ilə zəhərlənmə ilə ölən xəstələridir. Və baxmayaraq ki, artıq 35 ildən çox keçib ki, toksikologiya mərkəzi fəaliyyətdədir. Yenə də bugünə, 2020-ci ilə, yenə də birinci sırada həm xəstənin ağır proqnozuna görə, həm gedişatına görə, həm baş verə biləcəyi ağırlaşmalara görə, fəsadlara görə sirkə turşusu, qatı turşular, qatı qələvlər, onlar ən təhlükəli zəhərlənmələrdir və ona görə bugünkü mövzu siz seçmişsiniz, çox aktual, çox vacib və bu barədə yəqin ki, bizim marifləndirmə məlumatları, hansı ki, biz bugün çatdıracaq tamaşaçılara, haradasa onlara da kömək eləyəcək ki, belə zəhərlənmələrin sayı az olsun. Tamamilə razıyam sizinlə və gördüyünüz kimi 35 ildən çox bu mərkəzdə çalışan həkimlər var ki, onlar həm təcrübəni toplayıblar, həm elmi tədqiqatlar aparıblar. Dəfələrlə müdafiə edən həkimlərimiz var ki, həmin bu xəstələr üzərində toplanan məlumatları, fəsadlar barəsində və onların qarşısını almaq barəsində yeni yollar seçmək üçün tədqiqatlar aparılmışdı və əlbəttə ki, belə mərkəzin Azərbaycanda fəaliyyət göstərməsi çox böyük, mühüm bir rol oynayır. Ona görə ki, artıq bu məktəbdir və bu cür ağır fəsadlarla müşahidə olunan zəhərlənmələrdə əlbəttə ki, adi həkimlər, adi reanimatologlar bəlkə də düzgün olmayan addımlar atır. Və o addımlar barəsində də mən istəyərdim ki, biz İsmail müəllimlə danışaq. Ona görə ki, bəzən düzgün olmayan ilk yardımlar nəinki kömək eləmir, hətta vəziyyəti bir az da ağırlaşdırır. Siz çox düzdürsünüz, Gülü xanım. Və xüsusən ağırlaşmalar barəsində. Biz yenə də statistikaya qayıtsaq, toksikologiya mərkəzi açılanda ölüm faizi haradasa 9.1 olmuşdu. Hal-hazırda zəhərlənmələrin ölüm faizi düşüb 2%-ə. Yəni ki, sırf mütəxəssislərin yığdığı təcrübə nəticəsində
belə və düzgün tədbirlər aparılanda. Bəli, bəli. Sirkə turşusuna biz qayıtsaq, burada bir qəribə bir şəkil biz görəcəyik. Post-sovet ölkələri götürək, məsələn, qonşu ölkələrimizi götürək, Rusiya ilə Ukraynanı müqayisə eləyək, ya Azərbaycan ilə Gürcüstanı. Əgər biz müqayisə eləsək Rusiya ilə Azərbaycanı, sirkə turşusu ilə zəhərlənmələr demək olar ki, eyni olacaq. Bütün zəhərlənmələrin harası 13-15% bu qatı turşular və qələblər təşkil edir. Amma Ukraynada bu 0.5%-dir. Və ya Gürcüstanda ümumiyyətcə bu zəhərlənmə ölüm belə deyim qeydə alınmayıbdı keçən dəfə. Nəyə görə bu barədə bir maraqlı əhvalat sizə danışım. Bir dəfə 2010-cu ildə idi. Amerika Birləşmiş Ştatlarının Denver şəhərində Şimali Amerika toksikoloqlarının böyük qurultayı idi. 500 nəfərdən çox orada toksikoloq yığılmışdı. Orada da mənim bir prezentasiyam var idi. Azərbaycanda ölümcül zəhərlənmələr və necə mən sadalıqdım, ən birinci sırada bizdə sirkə turşusu ilə zəhərlənmələrdir. Amerikalılar çox böyük maraqla bunu qarşılayıblar, çünki onların ümumiyyətcə belə zəhərlənmədən heç bir təcrübə yoxdur. Dedi ki, bizdə bizdə kimsə özünə qəsd eləmək, öldürmək istəyir, gedir, odlu silah bizdə sərbəst satışdadır. Götürür bir tapanca, götürür bir güllə vurur, ondan da Amerikalılar deyir. Amerikalılar özləri etiraf eləyirlər. Azərbaycanda da sirkə zəhərlənmələrin əksəriyyəti etiraf eləyir ki, bu özünə qəsd məqsədi ilə olunan zəhərlənmələrdir. Bu yəqin ondan irəli gəlir ki, bizdə o 70%-lik qatı sirkə turşusu satışdadır və necə ki Amerikada odlu silah rahat əldə olunursa, bizdə də həmin o essensiya o cür rahat formada əldə olunur. Mən bildiyim qədər Amerikada o faizlə sirkə turşusu satışda yoxdur. Ümumiyyətcə, bəzi ölkələrdə yoxdur. Əlbəttə ki, onlar rast gəlmirlər. Nəinki Amerikada mən nəyə görə bayaq misal çəkdim Ukrayna, Rusiya və Gürcüstan, Azərbaycan. Ukrayna, Rusiya mentalla çox yaxın bir iki xalqdır. Biz də gürcülər o qədər də uzaq bir-birimizdən deyil. Amma o ölkələr ki, hansı ki sirkə turşusunu satmasını qadağan eləyiblər, onlarda bu ölümlər, zəhərlənmələr kəskin düşüb aşağı. Məsələn, Gürcüstanla Ukraynada belə bir maddə, kimyəvi maddə satışda yoxdur. Onlar satırlar adi süfrə sirkəsi, o 3-5 maksimum 7%-dir. Ona görə bir 70%-lı sirkə turşusunun onun birinci növdə ölüm dozası çox aşağıdır. 30-50 milli kifayətdir onu içmək ki, xəstə dünyasını dəyişir. Və burada siz çox düz sadalısınız ki, çox şey ilk yardımdan asılıdır. Bizdə belə təəssüflər olsun ki, belə bir fikir var ki, əgər xəstə turşu içibsə, bir kimyəvi qabın kimi içinə biz bir gələb tökək, onu neytrallaşdıraq. Və ən çox, ən böyük səhv odur ki, xəstəyə hansısa bir qələbi məhlul verirlər, soda məhlulu verirlər və onunla çalışırlar ki, həmin mədədə içmiş o sirkə turşusunu neytrallaşdırsınlar. Yəni ki, bizim tamaşaçılar hatırlaya bilərlər ki, kimdə, məsələn, mədən turşuluğu artıqdırsa, izjoqa var. Adətən onun ən asan yol nədir? Bir yarım çay qaşağı soda götürüb, stəkan suda onu qarışdırıb, həll eləmək və içmək. Və o dəqiqə xəstə özünü rahat hiss eləyir, turşuluq azalır. Amma eyni zamanda o dəqiqə hiss eləyəcəksiniz ki, necə qarın sizin köpür? Nəyə görə köpür? 1%-lı bizim mədədə olan duz turşusu həmin soda ilə, bikarbonatla reaksiya gelir və orada çoxlu karbon qazı, CO2 əmələ gəlir. İndi təsəvvür edin ki, sizin mədəvizdə 1%-lı aşklor deyil, 70%-lı sirkə turşusudur. Və orada həmin bikarbonat məhlulu içməklə o dərəcədə aktiv kimyəvi reaksiya gedir ki, hətta mədə partlaya bilər, hətta güclü qanaxma verə bilər. Və onu və ən təhlükəli şey nə ki, siz həkimə qədər yardım etməklə siz xəstəni kömək eləmək istəyirsiniz, bunu heç vaxt etməyin. Eyni zamanda ikinci böyük səhv xəstəyə su verib qusturmaqdır. Təsəvvür edin ki, xəstə bir sirkə turşusu içibdir. Boğazı, qida borusu, mədəsi yandıra-yandıra bu düşür aşağı paylara. Ondan sonra siz ona su verib xəstəni qusturursunuz. Bu yenə də təkrar həmin yolu qayıdır. Turşu təkrar qida borusunu yandıra-yandıra qayıdır. Bu da dərd yarıdır.
Problem ondadır ki, siz onu qaytaranda 11 qismi düşür ağciyərinə və tənəffüs yollarına və o xəstələrdə sonra çox ağır toksiki pnevmoniya inkişaf edir və o xəstələr bəziləri hətta o toksiki pnevmoniya kimyəvi pnevmoniyanın dünyasını dəyişirlər. Ona görə bu iki məsələ ki, hansı ki tam düzgün olmayan tədbirlərdir. Tam düzgün olmayan tədbirlər. Və onu da qeyd etmək istəyərdim ki, siz o karbon qazından söhbət açdınız. Karbon qazı özü turş xəstəlidir. Yəni ki, nəinki o qaz kimi mədəni şişirdir, hətta o turşuluğu biraz da artırır. Və əlbəttə ki, bu heç də yardım kimi sayılmır, əksinə fəsad yaradır və bu cür xəstələrin vəziyyətini biraz da ağırlaşdırır. Artıq xəstə bir məsələyə də toxunmaq istəyərdim ki, əlbəttə ki, əksər sizin xəstələriniz bu özlərinə qəsd eləyən insanlardır. Ümumiyyətcə, biz o vaxtı da elə xəstələrin deməli, həmin o problemləri və məişət problemləri, sosial problemləri, indi də ümumiyyətcə, vəziyyət bir o qədər asan deyil. Bu pandemiya biraz da insanların şəraitini ağırlaşdırıb və əlbəttə ki, belə halda depressiyalar, özlərinə qəsd halları daha da çoxalır. Amma bir qismi də xəstələrin təsadüfən sirkə turşusunu qəbul eləyən xəstələrdir. Və burada mən istəyərdim ki, siz qeyd eləyəsiniz, hansı hallarda bu təsadüfən sirkə turşusu qəbul olunur? Gülxan, ümumiyyətcə burada bir neçə məqam var. Birinci növbədə təsadüfən sirkə turşusunu içmək çox çətindir. Çünki biz əgər sirkə turşusunun essensiya ilə danışsaq, orada həddindən artıq kəskin koku var. Əgər siz onu, məsələn, mətbəxtdə siz onun qapağını açarsınız, otaqda oturmaq mümkündür. Ona görə bəzi xəstələr hansı ki deyirlər ki, mən onu təsadüfən içmişsəm, onu inanmaq bir qədər çətin olur. Amma həqiqət var ki, bəzi xəstələr təsadüfən o maddəni qəbul edirlər. Necə hadisə olur? Burada birinci növbədə problem, belə deyim, günah insanların özündədir. Bəli. Əgər bu hansısa tək sirkə turşusundan söhbət getmir, bütün qatı turşulardan və qələbələrdən söhbət gedir. Əgər bu siz turşunu evdə saxlayırsınızsa, onu öz qabında, qabının üstündə bəzi hallarda yazmaq lazımdır. Zəhərdir, turşudur, qəbul eləməyin. Mən bir neçə dəfə görmüşəm ki, həmin sirkə turşusu yoxsa başqa qatı turşular ya sirab butalkasına, ya fanta butalkasına, ya başqa qaba, su qabına götürüb tökürlər və qoyurlar soyuducuya. Yaydı hansısa bir uşaq, ya kimsə məsələn yaxınlaşır, susuzluq, xalacinlikin qapısını açır, barjon butulkasını götürür, çəkir. O dəqiqə artıq bir qurtum kifayətdir ki, ağır zəhərlənmə olsun. Ona görə, yenə də, xüsusən uşaqlarla, uşaq üçün sirkə turşusu bir çay qaşığı da ölümcül ola bilər. Ona görə bu maddələri saxlamaq lazımdır. Ancaq belə yerdə ki, heç vaxt uşağın əli ora çatmasın. Eyni zamanda da bu sirkə turşusu belə bir xarab olan bir kimyəvi maddə deyil ki, onu soyuducuda saxlayasın. Mənim öz təcrübəmdə bir ağır zəhərləmə var idi ki, deməli, xanım hansısa bir konservaları hazırlamaq üçün essensiyadan istifadə edib və artığını stəkana boşaldıb və soyuducunun qapı hissəsinə qoyub. Gecə isə həyat yoldaşı oyanıb, soyuducunun qapısını açanda görüb ki, orada su stəkanında nəsə, yəni şəffaf bir məhlul var, onu su bilib və yuxulu olduğuna görə böyük çox miqdarda qəbul eləyib və çox ağır zəhərlənmə ilə bizim mərkəzə daxil olunmuşdu. Və o zamandan biz hər dəfə, hələ mən özüm evdəki essensiyanı çox uzaq bir küncdə bağlı şəkildə çox uşaqlarımızdan uzaqda, heç göz qabağında olmasın deyə şkafların ən uzaq tinində gizlədirdi ki, ucunda, bucağında ki, bu nəinki uşaqlara, heç bizim də əlimizə düşə bilməsin. Əlbəttə ki, bu hələ birinci növ
profilaktika o düzgün siz dediğiniz kimi düzgün saxlamaqdır. Öz qabında saxlamaq və soyuducuya qoymamaq, onu uzaq bir hissədə uşaqların əli çatmayan bir yerdə saxlamaq. Bu bir məsələdir. Bəli, təsadüfən və yaxud sui-qəst məqsədini artıq xəstə bu zəhəri qəbul eləyib. Əlbəttə ki, ilk növbədə yanğı hissi, ağrı şoku və s. Xəstə gəldi, şöbəyə daxil olundu. İlk yardımı siz tərəfdən, hansı ilk yardımı göstərməliyik? Biz tərəfdən ilk yardım göstərməkdən əvvəl mən istərdim biraz məsləhət bizim ilkin səhiyyə sistemində işləyən kolleqalarımıza, həmkarlarımıza üst tutub məsləhət görərdim. Bəzi hallar təəssüflər olsun ki, siz də ondan belə hallarla rast gəlirdiniz ki, təcili yardım yoxsa ilkin səhiyyə sistemində işləyən həkimlər də, çünki etiraf eləyək ki, hal-hazırda kliniki toksikologiyanı demək olar ki, nə TİB Universitetində belə bir tədris aparılır, nə ixtisas postdiplom səviyyəsində, ona görə biliklər həkimlərdə çox azdır, zəifdir. Ona görə bu boşluğu bir qədər elə bil ki, doldurmaq üçün o barəsində demək lazımdır. Əgər siz... Mən bilirəm ki, siz kurslar təşkil edirsiniz, yenə də mariflənmə aparırsınız həkimlər arasında və bu, böyük bir işdir. Ona görə ki, həqiqətən sizə düzgün ilk yardımı göstərən həkimlər, təcili yardım həkimləri düzgün kömək göstərəndə sizin də işiniz asanlaşır. Sözsüz. Və hər şey qalsın qırağa, insanın həyatı daha tez bərpa olunur. Bu zəhərlənmədə vaxt çox böyük rol oynayır. Rol oynayır. Təəssüflər olsun ki, indi pandemiya o marifləndirmə işlərimizə bir qədər məhdudiyyət qoyur. Amma xüsusən təcili yardım həkimləri üçün biz tərəfindən xüsusi metodik vəsait hazırlanıbdır. Hal-hazırda Səhiyyə Nazirliyində bu elmi şurasında baxılmalıdır və təsdiq olunmalıdır. Ondan sonra bu metodik vəsait təcili tibbi yardım sisteminə paylanacaq və o səhvlərdən olmasın. İlk növbədə yenə də, əgər bu ilk yardımdan gedir, xəstəxanaya qədər yardımdan gedir, burada şok əleyinə vacibdir tədbirlər görmək. Bəzi hallarda çalışırlar ki, hansı yardım eləsinlər, mədəsini yusunlar, birbaşa belə şeylə etmək olmaz. Xəstəyə ağrı kəsici hökmən vurulmalıdır, bəzi hallarda narkotik analgetik vurulmalıdır, ondan sonra spazmolitik vurulmalıdır, ancaq ondan sonra zond hansısa bir yağla işlənib, çalışmaq lazımdır ki, mədəsini yumaq. Özdə zondan... Yenə də profesional yorulmaz. Ancaq profesional yorulmaz. Yəni ki, zədə onsuz da artıq qıda borusunda zədə sahəsi çox böyükdür və ona görə bu zondla yorulma prosesi gerek ancaq profesional tərəfdən aparılmalıdır ki, zədələyici faktoru olmasın. Tamamilə əlbəttə ki, sözsüz. Burada söhbət bəzi hallarda, siz bilirsiniz, bir neçə məktəb var. Məsələn, qərb məktəbi bir qədər mədə zondan yuyulmasına bir qədər əleyhinə olmasa yox, əleyhinə deyil, başqa üsullarla onlar üstünlüyü verirlər. Amma bizim də indi sizin, bizim 30 illik toksikologiya sahəsində təcrübə göstərir ki, belə zəhərlənmələrdə əgər mədə yuyulmasa, bu 100-ə 100 ölümə gətirir. Bəzi hallarda biz görürük ki, rayonlardan xəstəmiz gəlir, 6-8 saat gecikmiş xəstələr, hətta qanaxma bu xəstələrdə mədə yumaq üçün əks göstəriş deyil. Burada sadəcə olaraq onun texnikasını gözləmək lazımdır. Niyəcə mən dedim, xəstənin ağırlaşma, ağır sindromu götürmək, aradan götürmək, ondan sonra spazmolitiklər vurma, yağla və zondun düzgün ölçüsü çox vacibdir. Əgər siz götürürsünüz, məsələn, belə mədə yumaq ancaq nazik nazogastral zonla siz onu yuyacaqsınız. O deməkdir ki, həmin su mədəyə gedib, ondan sonra qayıdanda suyun yarısı zonddan kənar gedir ki, və yenə də bu yandırıcı həmin yandırıcı təsir, deməli, aspirasyon pnevmoniya və s. kimi fəsadlar törədir. Ona görə bu normal ölçüdə qalın zond olmalıdır. Zondu çalışmaq lazımdır, çox ehtiyyətlə salmaq, xəstəni sakitləşdirmək və mədə təmiz suya qədər, oradan gələnə qədər soyuq su ilə. Bəzi çox sual verirlər, hə, mədəsini nə ilə biz yuyaq? Mədəsi ancaq və ancaq soyuq su ilə yumaq lazımdır. Heç bir qələvi məhlul, heç bir başqa marqanit bizdə çox sevirlər, yəni ki, kalipermanqanatla yumaq, belə şeylər qəti qadağandır.
Ancaq mədə yuyulmaq qutarandan sonra siz götürüb soyuq aminokapron turşusu, mədənin qanaxması varsa ora mədəyə tökə bilərsiniz. Ya da ki, hansısa bir antasit, məsələn, almagel və ya almagel A, o qaz törəmədən mədənin turşuluğunu azaldır. Bu kimi ilk yardım göstərmək olar. Əgər xəstədə qida borusunda, boğazda həddən artıq şişkinlik varsa, çalışmaq lazımdır o ödəmi götürmək üçün, məsələn, deksametazonla, qarmanal maddələrlə, şok əleyhinə preparatlar vurmaqla və ilk müalicə, ilk yardım burdan sözsüz mədənin yolunması olar. Sirke turşusu ilə zəhərlənmə ümumiyyətcə poliorqan patologiyadır. Yəni, düzdür, mədə bağırsaq sistemini yandırıcı təsirini göstərəndən sonra o qana sorulur və qanda olan dəyişikliklər demək olar ki, bütün orqanlara təsir edir. Və sözün düzü, onun mürəkkəbliyi o zamanda mənim diqqətimi cəlb edirdi. Ona görə ki, ümumiyyətcə, reanimatoloq daha çətin yolları seçir, daha çətin patologiyaları seçir və əlbəttə ki, essensiya ilə zəhərlənmə, hətta mənim birinci elmim işim şok əleyhinə blokadalar idi ki, o qıda borusunun blokadaları və ağrı kəsici və onun sonrasının dövrdə bərpası və s. və s. məsələlərə həsr olunmuşdu. Amma artıq siz uzun müddət bu xəstələrlə işləyirsiniz. Orada təkcə mədə bağırsaq sistemi yox, demək olar ki, bədəndə heç bir orqan yoxdur ki, ona toxunmasın. Dediyiniz kimi, toksiki pneumoniyalı, bəli, tənəfüs yolları da həmin o turşu ilə yandıqdan sonra orada ödəm yaranır, iltihab yaranır və s. sonraki ikincili pneumoniyalar yaranır. Amma qara ciyər də, böyrək də, beyin də, ürəkdə, demək olar ki, hər bir. Bax, o barədə mən istəyərdim ki, siz bir qədər danışasınız. Çox gözəlsiniz bütün o patofiziyologiyanı dediniz. Burada bilmək lazımdır birinci növbədə sirke turşusunun molekulası. Bu, üzvü turşudur. Bütün başqa turşular və qələvlərdən fərqli olaraq, sirke turşusu üzvü turşu olduğuna görə, siz bizi onu qabıl eləyəndən sonra həmin disosiasiya olunub və qana sorulur, qana keçir. Qana keçəndən sonra nə əmələ gəlir? Bu, çox güclü gemoliz. Damar daxili gemoliz əmələ gəlir və bundan sonra... Gemoliz o deməkdir ki, hemoqlobin hüceyrəsi parçalanır, böyük bir eritrosit parçalanır və böyük bir zülal hemoqlobin. O artıq damara böyük bir hissəcik kimi damarlar üzərində hərəkət edir. Tamam. Buna gemoliz deyilir. Və bilmək lazımdır ki, turşular, yəqin ki, o da ki, vacibdir. Kolikvasion nekroz yox, koagulasion nekroz törədir. Amma qələvlər, onlar kolikvasion nekroz. O barədə birazdan sonra biz yəqin ki, söhbət açarıq. Burada incirliklər var. Gemolizə qayıtsaq, qanın belə loru dildə çox düzdür, qanın parçalanmasından danışsaq. Onun əsas problemi nədir? Onun əsas problemi odur ki, o bizim böyrəyimizi tutur. O yumaqcıq filtrasiyasını pozur və bu xəstələrdə əgər vaxtında bu gemolizə olunmuş qanı siz onun bədəndən xaric eləyə bilməsəz, bunlarda kəskin böyrək çatışmazlığı inkişaf edir. Və problem ondadır ki, təəssüflər olsun ki, biz dəfələrlə belə xəstələrlə rast gəlirik ki, həkimin qohumları təkidlə xayiş edirlər ki, bu xəstəyə dializ başlayın, bunun böyrək artıq işləmir və bu dializlərdə təəssüflər olsun ki, heç bir xəstədə bir neçə dəfə biz onu sınaqdan keçirtmişik, heç bir xəstəyə kömək eləmir, əksinə mənfi effekt göstərir, qanaxma çoxalır və s. və xəstəni biz ondan itiririk. Dializə, ona da təyinatlar var. Sözsüz, geparin var orada, başqa məsələlər var və bu dializdə bu böyrək, yəni ki, böyrək çatışmazlığı eşidəndə, kəskin böyrək çatışmazlığı eşidəndə, o dəqiqə deyirlər ki, yox, buna təcili, bu kreatinin ucu minə qalxıbdır təcili. Burada çalışmaq lazımdır ki, bunu medikamentoz yolu ilə öz böyrəyə açılsın və əgər bunu düzgün eləsəz, buna siz nail ola biləcəksiniz. Əgər biz deyirdik ki, xəstə heç vaxt natri bikarbonat
peroral yoluyla, ağız yoluyla xəstəyə bu zəhərləmələri vermək olmaz. Amma damar daxili bu birbaşa göstəricisidir. Və burada yaxşı olardı ki, sözsüz bu kifayət qədər dozada vurulsun, normal qan qələbləşdirilsin və bu fonunda infuziya aparılsın, sürətləndirilmiş diurez aparılsın və birinci gündə biz o CD-yi görsək, həqiqətən belə deyim, həkim də olsa qorxurlar ki, bu nədir? Belə qapqara neft rəngində CD gəlir. Sonra isə yavaş-yavaş onun rəngi belə vişnəli olur, sonra çəhray olur, sonra açılır və təmizlənir. Bax, burada mən vurğulamaq istəyərdim ki, düzdür, hər bir sahədə o sahənin əsl mütəxəssisi lazımdır. Amma reanimasiyada, xüsusən toksikologiyada professional münasibət, professional addımlar hər bir dəqiqədə çox vacib həyatı xilas eləyən addımlardır. Ona görə biz bugünkü verilişi ilk növbədə əlbəttə ki, həkimlərə üzümüzü tutub danışırıq. Ona görə ki, yəni, bu cür ağır zəhərlənmələrə asan yanaşmasınlar, ciddi yanaşsınlar və yalnız mütəxəssisin məsləhəti ilə hər bir addımını, baxın, İsmail müəllim deyir ki, burada dəqiqələrə söz var. O xəstəxanaya çatdırılana qədər hər bir dəqiqənin dəyəri var. Və əlbəttə ki, rayondan gələn xəstələrə əgər şok əleyhinə tədbirlər görülsə, mədəsi zondla hətta rayonda yuyulsa və xəstə o formada gəlib çatdırılsa, əlbəttə ki, bu cür ağır fəsadlara, böyrək çatışmamazlığına və yaxud ağciyər pneumoniyasına və s. başqa bir çatışmamazlıqlara rast gəlmərik biz. Amma çox təəssüf ki, həm vaxt itirilir, həm yanlış addımlar atılır və əlbəttə ki, bugün mən yenə bizim həmin o toksikoloji məktəbə yenə də öz hörmətimi, öz böyük bir hörmətimi bildirmək istəyərdim ki, əlbəttə ki, böyük məktəbdir və bu təcrübəli mütəxəssislərin hesabına minlərlə xəstələr lap ölümcül vəziyyətdən də çıxarılırlar. Ona görə ki, həm müalicə alqoritmi düzgün aparılır, həm çox təcili, çox sürətli yardımlar aparılır və ancaq onun hesabına bu cür ağır zəhərlənmələrdən insanlar sağ çıxırlar. Əlbəttə ki, bu çox vacib bir məqamdır. Bir misal sizə çəkim, elə günün bu günü 21 gün məndə müalicə alan sirkə turşusu ilə, zəhərlənmə ilə bir xəstə. İndi rayonun adını çəkməyəcəm, amma deyəcəm, deməli, 3 sutka ərzində bir Azərbaycan, bir region özəl qospitalda o xəstəni saxlayıblar, intubasiya eləyiblər, miarilaksantla komaya salmışdılar və zəhərlənmə ilə mübarizə aparmaq əvəzinə, bilmirəm, çoxlu-çoxlu analizlər, nə bilim, müayənələr lazımsız və xəstənin, belə deyim, xərci 5000 manatdan çox olmuşdu həmin özəl qospitalda. Axırda, deməli, qohumların imkanları bununla bitib, onlar deyilər ki, indi aparın onu toksikoloji mərkəzində. Və ölümcül vəziyyətdə, haradasa 400 kilometr yolu ilə bu xəstə deməli, daxil olur bizə. Yaxşı ki, çatdırıblar. Ölümcül çatdırıblar. Və demək olar ki, sonra biz ikincili qanaxma bunda başlayıbdı. 17-ci sutqa, 14-cü sutqa. Çünki ilk günlərdə yardım olunmuyubdu. Düzgün olunmuyubdu. Və axır ki, bugün 21 sutqa tamam olandan sonra salamat vəziyyətdə biz onu müalicə edib rayona yola salıbsın. Belə hadisələr həddindən artıq çoxdur. Təəssüf. Biz istəyərdik, bizim ilkin səhiyyə sistemində işləyən, rayonlarda, bölgələrdə işləyən həkimlər belə hallarda təcrübəli olaraq mütəxəssislərə müraciət ediblər. Sanitar aviasiya xətti var, telefon xətti var, infosion, Allah şükür, indi saytlarımız var. Müraciət eləsinlər, tam belə açıq ürəklə biz hamıya yardım eləməyə hazırıq, məsləhət verəsiniz. Əlbəttə ki, yenə də üzümüzü tuturuq ilk növbədə həkimlərə. İsmail müəllim indi dedi və mən bilirəm ki, toksikoloji mərkəzdə çalışan həkimlərin hamısı
sizə lazımı vaxtı həm məsləhət verərlər, həm alqoritmi izah eləyərlər. Amma qeyri-professional addımları atmayın. Ona görə ki, həqiqətən düzgün olmayan addımlar ölümlə nəticələnir və günahı həmin o həkimdə, yəni həmin o həkim daşımalıdır. Çox təəssüf, istəməzdik ki, hansısa bir həkimin çiynində belə bir günahlar toplansın. Ona görə mütəxəssisin məsləhətinə ehtiyacınız varsa müraciət eləyin. Onların təşkil elədiyi kurslara mütləq gəlin, iştirak eləyin və mən hesab eləyirəm ki, siz Bakının baş toksikoloqu olaraq yəqin ki, səhiyyə təşkilatlarına da müraciət eləyərsiniz ki, əvvəllər mərkəz açılan halda o mərkəzləşmiş yardım kimi toksikoloji mərkəz fəaliyyət göstərirdi. Yenə də həmin o vəziyyəti bərpa etmək. Əgər yenə də deyirik, siz dediyiniz kimi, nə universitetdə bunun kursları yoxdur, nə diplomdan sonraki dövrdə ixtisaslaşma yoxdur. Yəni, bu sahədən məlumat çox cüzidir, çox sətxidir. Amma xəstələrin sayı ildən ilə çoxalır. Əgər biz götürsək, biz baxsaq, məsələn, 80-ci, 90-cı ildə 2000, 3000 xəstədən artıq olmuyor. İndi bir il ərzində 10.000 xəstənin müraciətləri daha çoxdur. Deməli, ehtiyac da, mütəxəssislərdə ehtiyac da çoxdur. Və yenə də sizə üst tutub xahiş edirəm, öz vəzifənizdən istifadə edib bu barədə bəlkə də, yenə deyirəm, situasiyanı nə cürsə də bərpa eləməyə yaxşılaşdırmaq. Ona görə ki, bu xəstələrə, mən bilirəm ki, sizin fəaliyyətiniz çox aktivdir. Həm ilan zəhərlənməsi barəsində dəfələrlə çıxış eləyirsiniz konfranslarda, nəinki Azərbaycanda, hətta xaricdə, nəinki Bakıda, hətta regionlarda, mətbuatda. Daimə mən sizi izləyirəm və çox sevinirəm ki, sizin kimi bizim fəal həkimlərimiz var ki, mariflənməklə məşğul olurlar və bizim ümumiyyətcə, hər bir profesionalın əsas vəzifəsi odur ki, bildiyini, bacardığını, öz təcrübəsini başqası ilə paylaşsın və həqiqətən olan profesionalla heç vaxtı o bacardığını heç vaxtı özündə saxlayıb və biz gedəcəyik, bizdən sonra bir nəsil hazırlanmalıdır. Bizdən sonra, bu da paxıl olmaq olmaz ki, ay, mən bilirəm bunu, biz biliyimi, kiməsə onu ötürmək lazımdır. Həmişə sizə rəhmət oxuyacaqlar ki, bu mənim, necə bizi oxuduqlar, bu da mənim müəllimim olmuşdur. Biz çalışırıq, Gülxan, siz də mən bilirəm bu arada çox böyük fəallıq göstərirsiniz. Biz də çalışırıq, məsələn, keçən ildə Mingəçevir şəhərində belə bir zonal konferans biz təşkil eləmişik. İnanırım ki, 100-dən çox həkim bütün regionundan gəliblər. Bir günlük konferans idi. Həkimlərin ehtiyacı var. Çox böyük ehtiyacı var. Onlar özləri də görürlər. Bəli. Və sirkə turşusu özünüz bilirsiniz ki, necə mürəkkəb müalicə olunan bir patologiyadır. Bütün, məsələn, sadalaya bilərik. Burada həm antibiotika terapiya aparmalıdır, həm parenteral qidalanma aparıldı, həm çox əleyinə, həm, məsələn, belə deyim, yanıq müalicəsi olunmalıdır, qanaxma əleyinə, yəni transfuziya aparılmalıdır və s. və s. və s. Yəni ki, burada müalicə tək 1-2-3 komponentdən ibarət deyil. Qaraciyəri qorumaq lazımdır, böyrək qorumaq lazımdır və həmişə fikirləşmək lazımdır ki, sirkə turşusu qələvlərdən, zəhərlənmədən sonra nə qədər çox ağırlaşma olur. Pis, pis fəsaddır. Sirkə turşusundan danışdıq. Mən istəyərdim ki, bir qədər qələvlərdən də danışaq. Ona görə ki, onları da konservləşmədə istifadə edirlər. Xüsusən zeytun, deməli, zeytunu konservləşdirəndə. Siz o barədə nə danışa bilərdiniz? Çox yaxşı fəsil gəlir. Artıq zeytun yetişir. Və xüsusən Abşeron bağlarında bu zeytunu özləri hazırlamaq üçün pataşdan istifadə edirlər. Və başqa mənbə harada bizdə qələvlərlə zəhərlənmələr çox biz görürük. Bu hamam otağında kanalizasiya təmizləmək üçün istifadə olunan kimyəvi maddələrdir. O net deyirlər ona, nürek var, onların tərkibində çox güclü qələvi natri OH
qələbi var. Problem nədəndir? Problem ondadır ki, əgər biz sirkə turşusu ilə danışsaq, necə mən demişəm, onun iyi çox qatıdır. Yəni ki, siz onun qapağını açan kimi hiss edirsiniz ki, bu artıq kimyəvi maddədir. Qələv belədir ki, onun iyi yoxdur. Və heç o dadı da yoxdur. Bəzi hallarda adam içir, heç bir şey hiss eləmir, amma sonra bunda başlayır o ki, burada artıq kolikvasyon yox, kolikvasyon nekroz yox, kolikvasyon nekrozdur. O daha dərin toxumaya təsir eləyir və onlarda həddindən artıq çox stenoz olur bu xəstələrdə. Yəni qida borusunun daralması. Onlar gəlirlər həkimin yanına, hə, mən potaş qəbul eləmişəm, ya natri oxaş qələbi qəbul eləmişəm. Amma özümü yaxşı hiss eləyirəm. Məsələn, iki qurtum içmişəm, yox, özümü yaxşı hiss eləyirəm, heç bir şey su içmişəm, mən qalmıram xəstəxanada. Ərzə yazıram, gedirəm. Amma keçir 7 gün, xəstə görürsün, sənin üstünə qayıdır qanaxmayla. Bir aydan sonra xəstə gətirir onun qohumları ki, bu xəstə su içə bilmir, bu boğazından su keçmir, udquna bilmir. Göndərirsən xəstəni rengin, görürsün qida borusu mədəsində artıq çapıq əmələ gəlir, artıq daralma gedir, stenoz gedir və burada toksikologlar ya terapevtlər ona kömək eləyə bilmirlər. Yalnız cərrahiyyə müdaxiləsi olur. Tarakal cərrahiyyə bu həm belə deyim ağır bir əməliyyətdir, həm də özü də, həm belə deyim maddi cəhətdən bahalıdır və sözsüz nəticə də adam ömür boyu şikəst qalır bundan. Ona görə burada yenə də vaxt çox böyük rol oynayır. Əgər siz hansısa evdə qələbi məhlul içmişsiniz, o dəqiqə həkimə müraciət eləmək. Profesional həkimə. Profesional həkimə. Təcili yardıma heç olmasa zəng eləsinlər ki, həkim gəlsin yanına və ondan sonra onlara müalicə aparılır. Yenə də burada çox komponentli müalicədir. Burada çox böyük vacib rol pəhriz oynayır. Bu barədə biz danışmadıq. Yəni ki, bu xəstələr bəzi hallarda tez başlayırlar qidalanmağa. Sözsüz bunlar sistemdədir. Vitaminlər vurulur, qarmonlar vurulur, iştahları açılır. Amma vaxtından tez qidalanma pozulsa, o pəhrizli yeməklər dayandırılsa, bunlarda yenə də həmin mən sadalığım fəsadlar əmələ gəlir. Bu mayada çox vacibdir. Bizim verilişimizin konsepti ümumiyyətcə profilaktikadır və biz hər bir verilişdə hansısa bir problemi işıqlandıranda ilk növbədə bu problemin qarşısını, qabağını almaq addımları barəsində danışırıq. Bax, bu qədər biz dəhşətli hallardan danışdıq. Bunun profilaktikası nədir? Gülxan, biz cəmi bu böyük bir qrup maddələrdir. Biz cəmi iki demək olar ki, onların seçdik, amma barmaqlar çatmayacaq. Bu kalipirman qanaddır, bu xlor məhluludur, bu yod məhluludur, bu digər yandırıcı məhlullardır, qələblərdir, turşulardır, həlledici məhlullardır, acetondur və s. Onlar hamısı bir böyük qrupa, MKB, yəni ki, XBT ilə T54-cü qrupa daxildir, yandırıcı, mötərizədə korroziv maddələrlə zəhərlənmə. Və ona görə tək turşu, sirkə turşusundan yox, tək, məsələn, kanalizasiya açmaq üçün qələfdən yox, həmçinin dırnaq təmizlənmək üçün aceton, həmçinin krasqanı həll eləmək üçün həll edici, həmçinin, məsələn, belə dezinfeksiya rastvoru hazır eləmək üçün kalipermanqanat kristalları, həmçinin iod məhlulu, həmçinin o brilliant abısı, zilonka deyilən bir şey, həmçinin başqa bütün kimyəvi maddələr həmişə belə yerdə saxlanmalı idi, belə qabda saxlanmalıdır ki, təsadüfi zəhərlənmə baş verməsin. Çünki yenə də demək istəyirəm, böyüklər üçün əgər bu yandırıcı tutar ki, acetonun ölüm dozası 100 millidirsə, uşaq üçün bu 10 millidir. Yəni ki, 10 qat ondan aşağı və bunu həmişə nəzərdə saxlamaq lazımdır ki, öz qabında bağlı qapaqla, bağlı yerdə, hansı uşağın əlində çatmasın və ya soyuducuda yox, öz orijinal qabda saxlanılsın və yenə də indi kimsə düşünür ki, hə, mən bu maddəni içib özünə intihar eləyib, bunu eləməyin. Çünki biz sizi xilas eləyəcəyik, amma
Ne kadar siz özünüz əziyyət çekeceksiniz? Ne kadar ondan sonra müxtəlif ağırlaşmalarla mübarizə aparacaksınız? Ne kadar siz normal qida qabul eləyə bilməyəcəksiniz? Ne kadar sizin özünüzdə yanıq ləkələr əmələ gələcək? Onu həmişə düşünün və çalışın ki, əgər belə intihar fikirlər sizdə varsa, psixoloqa müraciət edin. Essensiyaya əl atmayın. İnandırım ki, essensiyaya içməklə, qələv içməklə heç bir problem həll olunmur. Əksinə, bir problemin üstünə onu gəlir. Və burada yəqin ki, əgər bizim söhbətimizi eşidib, kimsə bu fikirdən dönsə, ya hansısa bir həkim bu sözü eşidib ki, xəstəyə gəlib soda verməsə və ya mədəni düzgün yusa, bu hesab edin ki, biz öz məqsədimə çatmış olduk. Tamır sizinlə razıyam və bəli, bugünkü verilişin əhəmiyyəti o zaman qiymətləndiriləcək ki, həqiqətən biz heç olmasa bir həyatı döndərdik, həyata qaytardıq və bir həyata düzgün yardım göstərildi. Əlbəttə ki, sizə böyük minnətdarlığımı bildirmək istəyirəm, İsmail müəllim. Həmişəki kimi sizinlə ünsiyyətdə olmaq mənə çox xoşdur. Yəqin ki, biz sizinlə bir neçə müddətdən sonra bir də görüşməli olacaq. Ona görə ki, bizim söhbətlərimiz tükənmir, problemlərimiz çoxdur. Və əlbəttə ki, siz baş toksikoloq olaraq, şəhərin baş toksikoloqu olaraq bu problemləri daha çox izləyirsiniz və araşdırırsınız. Ona görə sizin həmin o əldə olunan məlumatlarınızı böyük məmnuniyyətlə biz sizinlə müzakirə etmək istəyirdik. Çox sağ olun, Gülxan, sizin qulunuzda həmişə hazırıq və can sağlığı bütün tamaşaçılara. Sizə can sağlığı arzulayırıq və gələn bazar ertəsinə qədər sizinlə sağollaşırıq.